Rusiyanın raket daşıyan Moskva krayseri batıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi açıqlama yayıb. Açıqlamada qeyd olunur ki, yanğın və hərbi sursatların partlaması nəticəsində ciddi zədə alan krayser sahilə çəkilərkən güclü tufan səbəbindən suyun altında batıb. Qeyd edək ki, Rusiyanın Qara Dəniz Hərbi Donanmasının flagmanı olan Krayseri Ukrayna Silahlı Qüvvələri Neptun raketləri ilə vursa da, Rusiya tərəfi bunu təksib edərək, Krayserdə güya yanğın nəticəsində sursatların patladığını iddia edir.